Heydər Əliyev adına Beynəlxalq Havalimanındayıq. Buradan Ukraynaya növbəti humanitar yardım göndərilir. Yardıma su boruları, su çəkən texnikalar, xilas edici gödəkçələr daxildir. Bakı vaxtıyla 18:00-da yola düşən təyyarə Ukraynada yaranmış vəziyyətlə bağlı Polşa havalimanında eniş edəcək. Humanitar yardım yüklərini boşaltdıqdan sonra təyyarə dərhal Bakıya geri dönəcək. Умышленного подрыва Каховской гидроэлектростанции. Kaxovka su elektrik stansiyasının partladılması geniş miqyaslı texnogen fəlakətə səbəb ola bilər. Əslində, vəziyyət çox pistir. Çünki bütöv yaşayış məntəqələri su altında qalıb. Söhbət yüzlərlə qəsəbə və kəndlərdən gedir və təxminən 60.000 kvadrat kilometr ərazini əhatə edir. Baş verən qəza nəticəsində yarım milyon kvadrat kilometr ərazi quraqlığa məruz qala bilər. Kaxovka su elektrik stansiyasında baş verən faciədən sonra Ukraynanın nəzarətində olan ərazilərdə xilas etmə işləri davam etdirilir. Bu işler bizim dostlarımızla birlikte hayata geçirilir. Bu mənada biz dost Azerbaycan xalqına növbəti humanitar yardıma göre bir daha teşekkür edirik. Sizin kardeş desteğinizi ve Ukrayna'ya ettiğiniz yardımı hissedirik. Bugünkü yardım Ukrayna'ya çatırılandan sonra felaket bölgesine yola salınacak. Bu bizim için çok vacib yardımdır. Hazırki yardımla yanaşı həmçinin 20 ton yanacak gönderilib ki, bu da xilas etmə əməliyyatlarında istifadə olunan texnika üçün nəzərdə tutulub. Bu onu göstərir ki, bizim münasibətlərimiz strateji tərəfdaşlıq səviyyəsindən də çox. Ukrayna və Azərbaycan xalqlarının səmimi dostluq səviyyəsinə yüksəlib. Yaşasın Azərbaycan, yaşasın Ukrayna. Slava Azərbaycanu, slava Ukrayna.